Günahsız olarak həbs olunduğu iddiası ilə həbsxanada acılı aksiyası keçirən Salih Rüstəmlinin vəkili və qardaşı kanalımıza müsahibə verib. Onlar Rüstəmlinin acılı aksiyasının geçişatı və son vəziyyəti barədə ətraflı danışıblar. Təfərrüatlar video reportajda. Biz rayondaydı, Bəhruz Bayramov gedirdi vəkil, gündəlik yanında hər gün görüşürdü. Bizə zəng elədi ki, vəziyyət bu qədər xoşlayır, siz də gəlin. Gəldik biz, dün getdik, görüşdük. Yaxşı oldu, bizə üzbəz görüş verdilər, ancaq səhət o qədər də xoş döyüldü. Elə hey deyir, quraclığa keçmək istəyirəm. Ancaq qarşısına elə Bəhruz Bayramov var, biz də hələ bir tərəfdən gedib. Bugün də gəldim, söhbət elədik. İçəridə həkimlər də orada da narahatdılar. Onlar da fahiş elədi bizdən içəridə işçilər ki, ona getməsin. Çünki həm yaşına görə, həm də neçə gündür bu adam açdı. Belə durumu da ki, xoş deyil, xoş deyil, sizdə çoxdur. Bir də bir şey dedi ki, çalışın, çöldü, deməyin ki, vəziyyəti pisdir. Bugün görüşmüşük, bugünlər görüşmüşük. Yaxşı deyil vəziyyəti, çox xoş deyil, halsız deyil. Çox şux adam idi Salih, ancaq indi bir üşüf var, nə günlədir. Gözlər çöküb, qoyun dibindədir. Ancaq deyirmək yaxşı, amma özü bütün, mən çöldə deyir, deməyin ki, mən o vəziyyəti pisdir. Belə elan eləməyin ki, mən pisəm, düşmüşəm. İstəmirəm, özür deyim, mən bilmirəm, onu da özünə sığışdırmaq. Vəziyyət çox ağırdı. Amerika səfirliyində yəni özləri dəvət eləmişdir. Mən yeni görüşdə keçdim, amma görüşlərin detallar barəsində məlumat vermirəm. Salih Rüstəmovla mənim vəkil, müdafiəçi münasibətimdən əlavə dostluq münasibətimiz var. Dostluq münasibətimiz var. Ondan əlavə qeyd edeyim ki, yəni Salihin xarakterini bələdim. Xarakteri möhkəm adamdır. Mən indiyə kimi dəfələrlə deymişəm, valla. Amma heç kəs buna əhəmiyyət vermir. Mən bilirdim o acılığa ki, onun nəticəsi acınacaqlı olacaq. Ona görə də həmişə qarşısını almışam. Yəni, ən çox narahat olduğu Talihdir, Rüstəmovdur qardaşı, çünki onun səhətində müəyyən problemlər var. Hətta ilk acılığa başlayanda dedi ki, ona belə möhkəm olsun, deyirəm ki, ona xalq problemlər var. Yəni, bir də müəyyən qədər mənim məsləhətimə qulaq asır. Görüşlər keçdik, durum çox ağırdı. Şəxs 10-cu gündən sonra quraclığa keçmək istəyirdi, amma müəyyən xahişlərdən, yalvarışlardan sonra quraclığın. Quraclıq nə deməkdir? Quraclıq keçəndən sonra 58 yaşı var. Səhətində çox böyük problemlər var. İndi hal-hazırda biz həkimlərlə məsləhətləşdik, yəni tanınmış həkimlərdə adını xarakterizə eləmlər. Onun quraclığa keçməsi ölüm deməkdir 12-14-16 saat uzaqlaşıb. Bir sutka tab gətirə bilər və bu bir sutkadan sonra artıq onunla penitensiar xidmət məhkimlərinin verdiyi analizlərin nəticəsinə son həddə çatıb, artıq orqanizm tükənib. Həmin orqanizmləri də sonra bərpa etmək mümkündür, qeyri-mümkündür. Yəni, həkim müayinəsinin dünənləri analizləri verib, hər gün aparılır və hətta o baxan həkim də özü bildirir ki, mənim üçün böyük problemlər olar. Bizim ən çox qarşısını aldığımız məsələ onun quraclığıdır. Quraclıq onun ölümü intiharı deməkdir. Yəni, dövlət orqanları da heç bir məlumat vermir. Baxmayaraq ki, minlərlə adam müraciət edib. 3-6 ay, 3-7 aydır adam şəxs cəza çəkir. Mən və Salih Rüstəmov hesab edirik, haqsız, qanunsuz cəza çəkir. Şəxsdən ötürü qeyri-hükumət təşkilatı, tanınmış jurnalistlər, tanınmış yazıçılar, sən hakimiyyət nümayəndələrinin, dövlət orqanlarının belə münasibəti bizi yəni, çox belə çətin vəziyyətə salır. Necə olur ki, terror eləyən erməniləri, erməni əsrlərini buraxırlar. Salih Rüstəmov deyilir ki, Salih Rüstəmov 46 kvadrat kilometr torpağın azad olunması da böyük rol olur. Hətta xəstə uşağı var, birinci qrup əlindir, onunla müraciət var.
və çox çətin durumdayıq. Bizim, yəni o adamı itirmək istəmirəm, adam xarakterli adamdır, adam şəxsi xarakterli adamdır. Mən ona görə onun qarşısını həmişə çalışmışam almaq, çünki o aclığa geçsin, onun nəticəsi nə olacaq. 23 gün Azərbaycan tarixində, Azərbaycan yəni cəza çəkmələri məsələsi tarixində aclıq eləyən şəxs olmayıb. 23 gün əvvəl xatırlasınlar, 58 yaşı var, beynəlxalq təşkilatlar müraciət edib. İctimaiyyət nümayəndələri, tanınmış jurnalistlər müraciət edib. Elə bir bu Azərbaycan Respublikasının hərb tarixinin ən şanlı əməliyyatlarından birini mən demirəm, çünki orada döyüşənlər olub, hərbçilər olub, müəlliflərindən olub, könüllü istifa verib. Yəni, cəza çəkən məsələlərdə yaxınlarımız olub, dostlarımız olub, siz də cəza çəkmişsiniz, əziz bəy. Sizə də yardımlar gəlib də, burada bu normal bir haldır. Ailəsi çətin vəziyyətdə qalmasın, aylıq ərzağın versin. Bunun 300-500 dollar ümumi götürəndə 6000-7000 manat və yaxud dollarında orada istintak zamanı məlum oldu. Bu normal bir haldır. Yəni, xəstə olana, cəza çəkən şəxslərə kimsə nəsə yardım edir, bu həmişə mövcud olub, bizim milli mentalitetdən gəlib. Onu çıxartdılar 420 min dollar. 420 min dollar pul göndərən şəxs, hal-hazırda mən sənədləri Ali Məhkəmənin plenumuna təqdim eləmişəm. 5000, 7000, 10000 dollar dəyəndə 3 bankə borcu olardı. Və yaxud da bu qədər gəliri olan şəxsin, təxti deyək ki, 420 min dollar pul göndərib də. Bu qədər gəliri olan şəxs 3 il 6 ay müddətində deməli, hardansa gəlir yeri vardı. Bunun ailə üzvləri həmin pulu ödəyib qutarardılar. Çox çətin durumdayam, yəni insan olaraq, vəkillikdən əlavə, müdafiəçidən olan insan olaraq, dost olaraq çox çətin durumdayam. Bu işlərin sonunu nə ilə qutaracağını deyə bilmərəm. Müraciətim odur ki, vətəndaşdır Azərbaycan Respublikasının. Yəni, birdən qardaşlar da, bacılar da, bacısı da, ailə üzvləri də, hətta Rusiya Federasiyasının övladları da dəfələrlə bizdən xahiş edirlər ki, bu aclığı dayandırsın. Yəni, bizim əsas tələbimiz, əsas istəyimiz onun sağlığıdır. Yəni, biz istəmirik onun davam eləsin, çünki ağır nəticələri səbəb ola bilər. Dövlət, hakimiyyət orqanları buna münasibət bildirsin. Həm beynəlxalq təşkilatlarım var, həm ədalət mühakimə sistemimiz var. Bu bizim üçün bu nə dərəcədə böyük çətin bir məsələdir. Adamın övladı birinci qrup həllidir, onunla müraciət var. O, təkcə o övladın müraciətlə baxmaq kifayət edər ki, onu azadlığa buradır. Əgər hesab eləyirlərsə ki, bəli, Salih Rüstəmov düzdür, qanunu qüvvəyə minmiş hökm var, Salih Rüstəmov, mən və özü onu qanunsuz hesab eləyirik. Cinayət eləyib. Kifayət qədər cəzasını çəkib də. 3 il 7 aydır. Özünə məxsus olmayan 1957-ci ildən atasına məxsus olan əmlakda müsadirə və digər əmlakları demirəm. Bacısı qızına məxsus olan torpaq sahələrində müsadirə eləmişsiniz. Müsadirə olun. Kifayətdir. İnsanlara bu qədər əzab, istiraf verə bilməz. Ona görə xahiş edirəm bu məsələyə, bu məsələnin axırı, yəni faciəvi sonluqla bitməsin. Bizim çalışdığımız qardaşlarım və ailə üzvləri, mən onun sağlığıdır. Başqa, biz dəfələrlə müraciət eləmişik ki, saxlayışdırıq. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.